Qazinin 4 yaşlı qızı geyim və oyuncaqlarını türkəli uşaqlara bağışladı. Məhmata keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Türkiyədə baş verən dəhşətli zərazədə zərər çəkənlərə hər kəs yardım əlini uzatmağa çalışır. Qazimiz Abbasəli Tarverdiyevanın 4 yaşlı qızı Sevil Tarverdiyeva öz geyim və oyuncaqlarını zəzdən əziyyət çəkən uşaqlara bağışlayıb Oxaz xəbər verir ki, bu barədə qazimiz sosial şəbəkə hesabında paylaşım edib. Qızım mən deməmişdən qabaq oyuncaqlarına yığıb ki, Türkiyədə zəzə nəticəsində evsiz, eşiksiz qalan balaca dostlarına göndərsin. Bu dünyada ən gözəl şey qarşılıq görmədən edilən mərhəmətdir deyə paylaşımında qeyd olunub.